Allahümme ğfirli ma ente a'lamu bihi minni. Biz Allah'tan bir şey istəyəndə ancaq yadımızda olan şeyləri istəyə bilərik. Fikrimizə gələn şeyləri istəyə bilərik. Amma ola bilər ki, çox şey bizim yadımızda olmasın və necə ki, həyatda bu şeylər bizim başımıza təkrarən gəlir. Məsələn, hətta biz bir dükana gedəndə bir şey almağa, belə görürsən, gəlirik evə, görürük neçə dənə şey almalıydıq, almadıq. Hətta bəzən siyahı yazır, o gedirik, gözümüzdən qaçır o, biz onu görə bilmirik, yadımızdan çıxır. Ala bilmirik, bir xırda bazarırıq, xırda bir ehtiyac, biz bu səhvləri eləyirik. Allah Taala ilə də razı niyaz eləyəndə, Allah Taaladan da bir şey istəyəndə, qərar olsa biz dilimizlə bir dənə deyək, onu nə qədər yadımızdadır, onu deyək. Amma axırda, ya əvvəldə, əleyhissalam kimi deyək ki, bizim yadımızdan çıxanlar Allah Taalanın elminin içərisindədir. Məsələn, Həzrəti İbrahim odda yandıranda Cənab Cəbrəl gəlir, deyir ki, hələ kağacatın, Həzrət də buyurdu ki, əmmə aleykə fələ ehtiyacın var nəyəsə, Həzrəti İbrahimdən soruşdu Cənab Cəbrəl, dedi ki, sənə yox. Dedi, onda istə Allah ondan. Həzrəti İbrahim dedi ki, elmuhu bihali əhsəlu min sualə. Allahın mənim vəziyyətimə olan elmi mənim deməyimdən daha artıqdır. Yəni, mən nə qədər də desəm ki, Allah vəziyyətim çətindir, Allah Taala məndən yaxşı bilir mənim vəziyyətim. Allah Taala məndən yaxşı bilir mənim nəyə ehtiyacım var. Ola bilər, hal-hazırda mən məsələn su istəyirəm, bir dəqiqədən sonra o su mənim ziyanım olsun. Amma Allah Taala bir dəqiqədən də sonra, milyon ildən də sonra mənim nə xeyrimədir, nə ziyanımadır, onu nədir, məndən yaxşı bilir. Ona görə də əleyhissalam xütbənin əvvəlində deyir ki, Allahın məğfirli, ma əntə ələmu bihi minni. Allah mən üçün söhbət günahlardan gedir. Mənim o günahlarımı bağışlayınan ki, o günahlara, yəni o işlərə sən məndən daha alimsən. Sən məndən yaxşı bilirsən onu. Məsələn, qərarı fərz edək ki, mən qərarı aldım ki, oturam, bütün günahlarımı yazam, bir dənə onunla istiğfar eləyəm, Allaha yalvaram, onları bağışlandıram. Və yazıram hamısını böyük bir dəftərlə, Allahdan da bağışlandırıram onu, tövbəm də qəbul olur. Görərsən, qiyamətin günündə gələr, o əməl dəftəri ki, mənə verəcəklər, onun içərisində burada olmayan günahlardan çıxar ki, mən o siyahını tutanda nə eləmişdim, yadımdan çıxartmışdım. Amma Allah Taala elmi hər şeyə əhatə eləyib, İnnallaha muhitun bil ibad, bütün bəndələri, bütün xərqin hamısını əhatə eləyib, Allahın elmindədir bunlar. Ona görə Həzrət deyir ki, İğfirli ma əntə ələmu bihimin. Allah mənim üçün bağışlayınan onları ki, sən onları məndən yaxşı bilirsən. Mən saysam, hansısa yadımdan çıxacaq. Mən danışsam, hansısa unudacam. Düz deməyəcəm. Ümumiyyətlə, mən halımı sənə öz dilimdən çatdıra bilməyəcəm. Bəzimə, hətta məsələn, biz hal-hazırda ki, bu məhdud olan dünyada, hər maddi olan dünyada, gözümüzün qabağında görsən, xəstəliyimizi gedib tam şəkildə həkimə izah eləyəmirik. Onda qalmışdı ki, insanın ruhi ki, mücərrətdir, görünmür, ondan sonra xəstəlikləri də biraz ağır xəstəliklərdir və bunu insan dili ilə durub həkimə nə eləyə bilsin, izah eləyə bilsin. Yəni, həkimdən məqsəd Allah Taaladır, ruhların həkimi Allah Taaladır. Biz xəstəyik hamımız, bizim ruhumuzun malici ehtiyacı var, bizim ruhumuzun düzəlməyinə ehtiyacı var, bizim ruhumuzun təzkiyə və paşılanmağına ehtiyacı var. Onun da təbibi, mahir, alim, qadir təbibi. Bəzən həkim görürsən, mahir həkim olur, yaxşı həkim olur, amma aparatı yaxşı işləmir. Bəzən görürsən, ikisi də yerində olur. Həkimin istifadə edəcəyi dərman tapılmır. Hardansa bir dənə nöqsan olur. Amma Allah Taala həm qadirdir, həm alimdir, həm də həkimdir. Onun qüdrətinin qarşısında hər şey acizdir. Elmi hər şey əhatə eləyib. Hikməti də ki, lütfi. Ona görə tam şəkildə insan ruhun nə eləyə bilir? Malicə eləyə bilir. Və biz ona desək ki, Allah, məsələn, necə deyək ruhumuzun xəstəliyini Allaha? Ona görə, əleyhissalam, eyni Həzrəti İbrahim kimi
deyir ki, Allahın məğfirli, ma əntə ələmu bihiminni. Allah, mənim üçün bağışla o şeyləri ki, onları sən məndən də yaxşı bilirsən.